готовності, по готовності договору. Прийняв плюс. Sosial şəbəkələrdə Ukrayna silahlı qüvvələrinin Rusiya tanklarını vurmasını əks etdirən görüntülər yayılıb. Videoda verilmiş koordinatlar əsasında Ukrayna tanklarının Rusiya texnikalarına dəqiq nişan alması və məhv edilməsi əks olunub. Həmin görüntüləri təqdim edirik. Реня плюс. Я работаю. Першому. 4 снаряди, швидкий вогонь. Уменьши прицел, прицел уменьши. Есть! Реня, молодец! Есть!